Salam, hər vaxtınız xeyir. Report xəbərlərin xüsusi buraxılışı ilə efirdədir. Cəbhədə vəziyyət gərgin olaraq qalır. Ermənilərin hərbi texnika, silah, sursat və avtomobilləri ələ keçirilib. Düşmənə köməyə gələn ehtiyat qüvvələr isə məhv edilib. Qoşunlarımızın zərbələrinə məruz qalan Ermənistanın 1-ci İmum Qoşun Ordusunun 10-cu Dağıdıcı Diviziyasının Tanaşəndə yerləşən 7-ci Dağ Atıcı Alayının 2-ci taboru ağır itkilərə məruz qaldığından komandanlıqdan təcili sürətdə kömək istəyib. Bu barədə reporta Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Köməyə gələn ehtiyat qüvvələr Azərbaycan ordusunun bölmələri tərəfindən aşkar olunaraq atəş zərbəsi ilə məhv edilib. Azərbaycan ordusu Tanaşəndə düşmənin 2 tankını da məhv edib. Ermənistan silahlı qüvvələrinin bölmələri Tərtər şəhərini artilleri atəşinə tutur. Düşmənin atdığı top mərmisi Tərtərdə yaşayış evinə düşüb. Ermənistan silahlı qüvvələrinin bölmələri Tərtər şəhərini artilleri atəşinə tutmaqda davam edir. Bu barədə reportun cəbhə bölgəsinə ezam olunmuş əməkdaşı xəbər verir. Ermənistan silahlı qüvvələrinin bölmələri Tovuz şəhərini artilleriyadan atəşə tutmaqda davam edir. Növbəti top mərmisi rayon sakini Tofiq Ağayevin evinə düşüb. Sentyabrın 30-u səhər saatlarında düşmənin növbəti dəfə atdığı top mərmilərindən biri şəhərin mərkəzində yerləşən yaşayış binasının ikinci mərtəbəsindəki mənzilə düşüb. Nəticədə evə ziyan dəyib. Yəni yararsız olardı, yəni haradasa 7-25-26 radələrində. Belə də evdə oturmuşduq, obusu qonşu otaqdaydı. Televizora baxırdıq. Elə birdən səs gəldi, yəni burada yəni hadisələr çox olur, qonşu yazada düşüb, nə bilim, məktəbinə aid nəzarda düşüb. Gəldi, düşdü burada. Yəni şükür olsun Allah'a ki, yəni özümüzə heç nə olmadı, vallahi əmr olsun. Belə də deyək, görürsüz də, dəyən xəsarətli nəticəni. Belə. Yəni biz həmişə evdə olmuşuq, həmişə də evdə olacağıq. Yəni bu heç nə dəyişmir. Yenə də Allah'a həmd olsun ki, Allah bizi qorudu. Tərtərdə hazırda vəziyyət necədir? Ən son məlumatları almaq üçün cəbhə xəttinə bağlanırıq. Əməkdaşımız İsmail Nəsibli telefon xəttindədir. Salam İsmail. Salam Nərmin. Biz hazırda gərgin döyüşlərin getdiyi Tərtər rayonundayıq. Sentyabrın 30-u səhər saat 8:00-dan etibarən Ermənistan silahlı qüvvələrinin bölmələri Tərtər şəhərini artilleri atəşinə tutur. Düşmənin atdığı top mərmilərindən biri rayonun mərkəzi küçəsinə düşüb. Evlərə və avtomobilə ziyan dəyib. Daha 7 mülki şəxs yaralanıb. Həmçinin top mərmilərindən biri şəhərin mərkəzində yerləşən yaşayış binasının ikinci mərtəbəsindəki mərmilərdən digər isə rayonun Düyərli kəndi ərazisində yerləşən geyim mağazasına düşüb. Nəticədə ev və mağazaya ziyan dəyib. Ötən gün isə Ermənistan silahlı bölmələrinin toplarla atəşi nəticəsində Tərtər rayonunda 2 mülki şəxs həlak olub. Hələlik bu qədər. Nərmin. Çox sağ olun İsmail. Qeyd edək ki, telefon bağlantısında xüsusi müxbirimiz İsmail Nəsibli idi. İrəvanın mərkəzində Azərbaycanın dövlət himni səsləndirilib. Azərbaycanlı hakirlər ordumuzun həyata keçirdiyi əks hücum əməliyyatları, Ermənistan ordusunun ciddi itkiləri və düşmənin məğlubiyyəti barədə İrəvan sakinlərinə dəqiq və dolğun məlumatların çatdırılmasını təmin edib. Report xəbər verir ki, Azərbaycan hakirləri bunu İrəvanda yerləşən mağazaların birindəki müşahidə kameraları vasitəsilə həyata keçiriblər. Belə ki, Azərbaycanlı hakirlərin sayəsində İrəvandakı Tea Coffee Planet dükanında satıcı və müştərilər üçün hər axşam cəbhədən ən son və doğru xəbərlər, Qarabağdakı Ermənistan hərbçiləri arasında çoxsaylı itkilər barədə dürüst məlumatlar verilir. Sonda isə Azərbaycanın dövlət himni səsləndirilir.
Türkiyə Müdafiə Nazirliyi erməni vəhşiliklərini əks etdirən video paylaşıb. Bildirilib ki, Ermənistan 30 il öncə bugün olduğu kimi eyni şəkildə sülh və əminamanlığın düşməni olaraq hərəkət edir. Uşaq, qadın, yaşlı demədən Xocalıda soyqırımı törədən Azərbaycan ərazilərini işğal edən Ermənistan bugün də bütün dünyanın gözü qarşısında günahsız mülki vətəndaşları hədəfə alır. Report xəbər verir ki, bu barədə məlumat Türkiyə Milli Müdafiə Nazirliyinin Twitterdə erməni vəhşilikləri ilə bağlı paylaşdığı videoda öz əksini tapıb. Ermənistan 30 il öncə bugün olduğu kimi eyni şəkildə sülh və əminamanlığın düşməni olaraq hərəkət edir deyə paylaşımda qeyd olunub. Cəbhə xətti ilə bağlı ən son xəbərləri bizdən alın. Hələlik isə sağ olun, sağlıqla qalın.